Mətbəxlərin əvəz olmaz ədviyyatlarından biri olan pul bibərdən yeməklərə acılıq və dad verməsi üçün istifadə olunur. Acı bibər həmçinin vacib qida maddələrini özündə birləşdirir. Bəs pul bibərin faydaları nələrdir? İstiotun vətəni Meksika və Qvatemaladır. Tərkibi sortundan, rəngindən və yetişmə dərəcəsindən asılıdır. Bu bibərin qurudulmuş növündən ədviyyatlar da hazırlanır. Pul bibəri isə qırmızı çili bibər bitkisinin qurudulmuş formasından əldə olunur. Bu ədviyyat vitaminlər, minerallar və antioksidantlarla olduqca zəngindir. Azərbaycan Qida Təhlükəsizliyi İnstitutunun mütəxəssisi Mədinə Cəfərzadə deyir ki, pul bibərin insan sağlamlığına bir çox müsbət təsirləri var. Tərkibində A, C, K, Y, B6 və P vitaminləri ilə olduqca zəngin olan pul bibər insan sağlamlığına əhəmiyyətli töhfələr verir və pul bibərin xarakteristik qırmızı rəngi onun tərkibində beta karotin və ya A vitamininin çox olmasını göstərir. Tərkibindəki A və C vitaminləri xəstəliklərə və infeksiyalara qarşı orqanizmin və immuniteti gücləndirir. Tərkibində kapsaisin antioksidanta rast gəlinir ki, bu antioksidant bibəri acılıq verir. Pul bibər pəhriz saxlayanlara da faydalıdır. İştah kəsici təsirə malik olan bu ədviyyat bədəndəki pi toxmalarının parçalanma prosesini və metabolizmanı sürətləndirir. Eyni zamanda qanda şəkərin miqdarını və damarları genişləndirici təsir edərək arterial təzyiqi azaldır. Tərkibindəki likopen maddəsi hüceyrələri yeniləyir. Ancaq bu ədviyyatdan hər kəsin istifadəsi məsləhət görülmür. Yan təsirlərinə gəlincə isə mədədə qıcıqlanma və narahatlıq, eyni zamanda tərləmə, üzün və yaxud da bədənin hər hansı bir hissəsinin qızarması kimi hallar daxildir. Pul bibər allergetik xüsusiyyətə malikdir. Hamiləlik və ya süd verən anaların həmin dövr ərzində pul bibərdən istehlakı minimuma endirilməlidir və tövsiyə olunmur. Çünki bu zaman körpənin ana bətnində yanlış qidalanmasına və həmçinin ana südünün acı olmasına səbəb olur. Pul bibərdən mədə qastriti, xora, bağırsaq perforasiyası, bağırsaq yaralarından əziyyət çəkən xəstələrin istifadəsi də məsləhət deyil. Bu zaman həmin yaraların dərinləşməsi kimi hallar müşahidə oluna bilər. Böyrək, qaraciyər xəstəliklərindən əziyyət çəkənlər də bu ədviyyatdan istifadəni minimuma endirməlidirlər. Keyfiyyətli pul bibəri tanımaq üçün isə onun rənginə diqqət etmək kifayət edir. Osman Ağasiyev, Elçin Hacıyev, ATV Səhər.